Qərb mətbuatının yazdıqları, həm də NATO rəsmi saytında yayınlanan məlumatlardan görünən odur ki, Xarici İşlər Nazirliyi rəhbərlərinin görüşünün gündəmi gözlənilənlə daha ağır keçəcək. Polşa-Belarus sərhədində yaşananlar, Ukrayna istiqamətində fəaliyyət, eləcə də Rusiya ilə bağlı müxtəlif səviyyələrdə sərt açıqlamalar bu ehtimalları daha da artırar. Riga görüşündən öncə açıqlama yayan NATO, əsas müzakirə mövzularının Rusiya və Çinin qlobal təsirinin qarşısının alınması, Alyansın hərbi xərclərinin artırılması, NATO-nun İsveç, Finlandiya, Gürcüstan və Ukrayna ilə münasibətləri, eləcə də Polşa-Belarus sərhədindəki miqrasiya böhranı təşkil edəcək. İki gün davam edəcək görüşün yekununda həmçinin NATO və Avropa İttifaqı arasında əməkdaşlıq barədə birgə deklarasiyanın da imzalanması planlaşdırılıb. Son hadisələr fonunda görüşün əsas mövzusunun məhz Ukraynanın şərqində yaşanan gərginlik və Rusiyanın ata biləcəyi mümkün addımların müzakirəsi gözlənilir. Alyansın baş katibi Jens Stoltenberg'in NATO nizamnaməsinin kollektiv müdafiə ilə bağlı 5-ci maddəsinin Ukraynaya aid edilməyəcəyini deməsi və çıxışı zamanı hərbi dəstəkdən bəhs etməməsi Kiyevdə daxil olmaqla alyansla bağlı narazılığı artırıb. Buna görə də ki, son 2 həftə ərzində Vaşinqton və digər qərb paytaxtlarında olan Kiyev rəsmiləri öz ritorikalarında dəyişiklik edərək NATO-nun artıq Ukrayna ilə bağlı real fəaliyyətə keçməli olduqlarını bildiriblər. Alyans daxilində Ukraynanın müdafiəsi ilə bağlı fikir ayrılığının yaranması Birləşmiş Ştatlar, Britaniya və Türkiyə kimi NATO üzvlərinin kənar aktiv fəaliyyətə keçməsinə səbəb olub. Rusiya ilə bərabər Çini də artıq özünə təhdid görməyə başlayan NATO üçün görüşdə ən önəmli mövzulardan daha biri yeni strateji konsepsiya olacaq ki, bu da alyansın mövcudluğu üçün xüsusi əhəmiyyət kəsb edir. Belə ki, bu konsepsiya sayəsində 2030-cu ilə qədər özünün inkişaf prinsiplərini müəyyən edəcək alyans bunun sayəsində dəyişikliklərə getməyə məcbur olacaq. Yeni strateji konsepsiyanın müxtəlif səviyyələrdə dəstəklədiyini rəsmən bəyan edən rəsmi Ankara baş verəcəklər sayəsində özünün təsir imkanlarının artacağını da bilir. Konsepsiyanın Türkiyənin maraqlarına cavab verməsinin səbəbi isə odur ki, bu, ölkənin alyansın şərq sərhədlərində hərəkət imkanlarını yüksəldəcək. NATO-nun Avropa İttifaqı ilə imzalayacağı əməkdaşlıq barədə deklarasiyaya gəlincə, rəsmi Brüssel bunu Avropa İttifaqı NATO tərəfdaşlığının gücləndirilməsi və siyasi öhdəliklərin yenilənməsi kimi təqdim etməyə çalışır. Bu deklarasiya sayəsində Alyans həm də Avropa İttifaqının müdafiə layihələri üzərində dominantlığını saxlamağa çalışır ki, bu da İttifaq ordusu planının Brüsselin özbaşına icra etməməsi anlamına gəlir. Bu, onu deməyə əsas verir ki, İttifaq müdafiə məsələləri ilə bağlı bütün əsas qərarları Birləşmiş Ştatlarla razılaşdıracaq. Moskvada olanlara səssizliyi nümayiş etdirmir. Riga görüşündən narahat olan Rusiya Xarici İşlər Nazirliyi açıqlama yayaraq, NATO-nun Qara Dənizdəki hərbi aktivliyindən narahat olduğunu bəyan edib. Rəsmi Moskva, alyansın bilərəkdən Rusiyanı provokasiyaya cəlb etməyə çalışdığını iddia edib. Həm Moskvanın atdığı addımlar, həm də alyans üzvlərindən səsləndirilən bəyanatlar göstərir ki, Riga görüşü hər iki cəbhədə xüsusi diqqətlə izlənilir. Görünən odur ki, sözgedən görüş təkcə bu cəbhədə yox. Ümumilikdə Alyansın gələcəyi ilə bağlı məsələlərdə önəmli rol oynayacaq. Sadaladığımız qərarlar qəbul olunarsa, onlar NATO və çevrəsinin növbəti 10 illikdəki taleyini müəyyən edəcək.